sizin adınız? Nur Ali. Tam 1609 neyin tarihidir? 1609 bizim tarih. Yani milada tarih. Temeli o vaxtatılır. Ha. Ha. Yani gömür kendi. Gömür kendi, nohurlar kendi, gömür kendi o vaxtlar olub. O vaxt əmələ gelib. Kim salıb da kəndin təmərini kim qoyur? Babamız, Şeyh Əziz edin babamız. Suriyənin Dəməz şəhərindən gelib buraya, məskən salıb, onun 5 dənə oğlu olub. Məhəmməd, Məhməd Kerim, Sədredin, Səədədin, İsmail. Onlardan, o 5 oğuldan, 5 ağraba bu kənd əmələ gelib. Gömür kəndi. Gəlməcə, nə olacaq, yeni başqa yerə baxmayacaq.